bu yaxınlarda Naxçıvan Muxtar Respublikasının gələcək inkişafı ilə bağlı mənim göstərişimlə dövlət proqramı qəbul edilmişdir. Proqram mətbuatda dərc edilib, hər kəs götürüb oxuya bilər. Naxçıvanın uğurlu sosial-iqtisadi inkişafını qısa müddət ərzində təmin edə biləcək proqramdır və əminəm ki, tam icra ediləcək, çünki bizim öz resurslarımıza əsaslanıbdır bu proqram. O cümlədən mən nə üçün bunu indi dilə gətirirəm? Orada Naxçıvanı da Qarabağ və Şərqi Zəngəzur kimi yaşıl enerji zonasına çevrilməsi məsələsi mənim tərəfimdən qoyulmuşdur. Naxçıvan Muxtar Respublikasında elektrik enerjisinin böyük hissəsi indi su elektrik stansiyaları vasitəsilə istehsal olunur. Orada günəş və külək elektrik stansiyalarının inşası da nəzərdə tutulur. Ola bilər 1000 megavat, ola bilər 1500 megavat və həm Muxtar Respublikanın bütün tələbatını yaşıl enerji ilə biz təmin edəcəyik, həm də qonşu ölkələrə də yaşıl enerjini ixrac edəcəyik.